Bakı Atıcılıq Mərkəzində keçirilən Atıcılıq üzrə Avropa Çempionatının 8-ci günü qrup yarışları ilə davam edib. Bu mərhələdə Azərbaycanın 7 idmançısı mübarizə aparıb. Çempionatda 10 metr məsafədəki hədəfə tüfənglə atəş açma yarışında Nəzrin Salamzadə tapança ilə atəş açmada isə Leyla Mirzəzadə hədəfi nişan alıb. Zərifə Kazımova isə 25 metr məsafəyə tapança ilə atəş açma yarışında ölkəmizi təmsil edib. 25 metr məsafədən tapança ilə güllə atıcılığı yarışının final mərhələsində Almaniya təmsilçisi qızıl medal qazanıb. Almaniyalı Monika Kaç bütün rəqiblərinə qalib gələrək fəxri kürsünün ən yüksək pilləsinə qalxıb, o 39 xal toplayıb. Polşalı Klaudiya Breys 33 xalla gümüş, Bolqaristan təmsilçisi Maria Grozyev isə 29 xalla bürünc medala sahib olub. Daha bir maraqlı mübarizə qrup oyunlarında keçirilir. Əli Hüseynli, Aydan Cəmalova, Tamir Məmmədov, Şəfəq Əmrahova stend atıcılığı üzrə komanda yarışlarında mübarizə aparırlar. Avropa çempionatında iştirak etmək üçün Bakıya gələn qonaqlar yarışın təşkilatçılığını yüksək qiymətləndirirlər. Buraya ikinci gəlməm, Azərbaycana dördüncü gəlməm. Daha önce iki səfər Qabalaya, iki səfər də Bakıya gəldim. Biz burada herhangi bir yabancılık çekmiyoruz. Diğer sporcuların da yabancılık çektiğini zannetmiyorum. Çok çok iyi ağırlanıyoruz burada. Azerbaycan halkı da iyi karşılıyor bizi. Herhangi bir sıkıntımız yok. Yarın skit yarışlarının antrenmanı gerçekleşecek. Bayağı kalabalık bir katılım var. İçeride de havalı silahlar atışları. Burada plak atışları devam ediyor. Tesis çok güzel. Herhangi bir sıkıntı yok. Gayet güzel gidiyor şu ana kadar yarışmamız. Çempionat çərçivəsində sabah da qızğın mübarizə olacaq. Həvəslə yarışmağa hazırıq. Burada hər şey yüksək səviyyədə təşkil olunub. Azərbaycan Atıcılıq İdmanı kompleksi sadəcə idman məkanı deyil, bura mega kompleksdir. Bakıya ikinci gəlişimdir, imkanlar superdir. Arzu edirəm ki, biz bu cür mükəmməl bir yerə tez-tez gələk.